elə düşünə bilər ki, evet, onu getmək lazımdır. Qalmağın tərəfdarları da var. Bugün bu məsələyə de toxunacaq studiyamızda və bundan başqa digər məsələlərə də münasibət bildirəcək. Və vaxt itirmədən studiyamızın qonaqlarına keçid alıram. Elnur Əşrəfoğlu. Televiziyada bu insanı çox insanlar tanıyır və ASTV-də böyük iş təcrübəsi vardı. Amma indi Neftçi Klubunun Mətbuatla Əlaqələr Departamentinin rəhbəridir. Elnur, xoş gəlmişsiniz studiyamıza. Sağ olun, xoşunuz. Mirbağır İsayev, bu adam da Azərbaycan futbolunda çoxları tanıyır. Futbolçu kimi ad qoyub Azərbaycan futbolunda, məşqçi kimi də artıq öz sözünü deməyə çalışır və bəzi yığmalarda aşağı yaş qruplarına hətta deyib də Mirbağır müəllim, sizi də salamlayırıq və Gəray Qarayev Azərbaycanın tanınmış mütəxəssislərindən biri. Bugün Gəray müəllim artıq neçənci dəfədə studiyamızdadır. Sizi də salamlayırıq. Və ilk öncə arxada qalan tura nəzər salaq, hesablara diqqət yetirək. Bu turda təbii ki ilk 10 günündə ikinci altılının komandaları üzü gəlmişdi. Yox, turnir cədvəlin yox. İlk öncə gəlin oyunlara nəzər salaq. Oyunlarda Karvanla Muğan heç-heç oynayıb, 0-0 bu oyunda hesab açılmayıb. Standart Turana məğlub olub 2-3, Simurq Olimpik Şivalan 0-3, Neftçi Bakı 1-0, Qəbələ Qarabağ 3-1, Inter Xəzər Lənkəran 1-0. Və turnir cədvəlinə keçid alsaq, görərik ki, ilk altılığa və çempionata Inter başlayır. 21 xalı var bankirlərin. Xəzər Lənkəran 18 xalla ikincidir. Bakı, Qarabağ, Neftçi, hər üç kollektiv eyni miqdarda xala sahibdir. Bu kollektivlərin 15 xalı var və altılığı Qəbələ tamamlayır. Qəbələ 10 xala malikdir. 7-ci yerdə, yəni ikinci altılığa Simurq rəhbərləyir 22 xalla. Olimpik Şivalının 21 xalı var, Turan 19 xalla 9-cudur, Muğanın 14 xalı var, Standart 12 və Karvan 8 xala malikdir, Karvan sonuncu pillədədir. Təbii ki, turun mərkəzi görüşü Şəfa stadionunda oldu. Interlə Xəzər Lənkəran üzə gəldi. Bugünə qədər Xəbərçi Xadacın rəhbərliyi etdiyi komanda heç vaxt Səlim Mircalın rəhbərliyi etdiyi kollektivi məğlub edə bilməmişdi, amma bu dəfə gürcü mütəxəssis vəzifəsinin öhdəsindən layiqincə gəldi. Inter Xəzər Lənkəran oyununda 4-cü dəqiqədə hesab açıldı. Fariz Yusufovun təyin etdiyi penaltı zərbəsini Petar Zlatsinov qola çevirdi. Xəzər Lənkəranın bərabərlik səyləri öz bəhrəsini vermədi. Sonuncu dəqiqədə isə Samir Abbasov Xəzər Lənkəranı ikinci dəfə cəzalandıra bilərdi. Inter 1-0 hesablı qələbə qazandı. Təbii ki, indi qonaqların fikirlərinə nəzər diqqət yetirəcəyəm. Bundan əvvəl istərdim oyundan sonra məşqçilərin fikirlərinə də bir diqqət yetirək. Kaqaberç Xadadzı oyundan sonra təbii ki, razı idi. Bugün çox əla oyun alındı. Xəzər Lənkəranın bizdən üstün olduğunu deməzdim. 90 dəqiqə ərzində elə bir vəziyyət olmadı ki, rəqib bizim qapımıza yaxınlaşsın. Biz həm sürət, həm texnika, həm taktika, həm oyun bir sözlə bütün göstəricilərə görə Xəzər Lənkərandan üstün oyun sərgilədik. Altılıqda növbəti rəqiblərimiz də çox güclüdür. Bu oyunlarda hansı nəticələr olacaq, bunu zaman göstərəcək. Xadadzı məhz belə fikirlər bildirib. Asəli Mircavaz isə oyun boyu əsəbi idi, hakimə narazılığını bildirirdi və mətbuat konferansında lakonik və əsəbi danışıb bir qədər. Sıxadadze bu oyuna qədər onların xeyrinə penalti verilməməsindən çox şikayət edirdi. Bu da sənə penalti. Və bu sözləri dediyinə görə deyib və sonra mətbuat konferansını tərk eləyib, qol nöqtəli saytından götürmüş bu məlumatı elə istinad eləyək ki, heç kimin haqqını yeməyək. Kəram əm, sizdən başlayaq. Yəqin ki, Xəzər Lənkəran Interlə oyunu izlədiniz. Penalti də belə deyək, rəqib düşərgə deyirdi ki, bir qədər şübhəli penalti idi, amma indi meydanda olanlar daha yaxşı bunu görüb sezə bilərlər. Oyun barədə və konkret penalti episodu barədə nə deyər bilərdiniz? Əvvəl onu deyim ki, Inter Lənkəran bayaq dediyiniz kimi onlar arasında çox həddin artıq gərgin mübarizə gedir bu çempionat ərzində. Mən Interin bir neçə dəfə oyun izləmişəm, eləcə Lənkəranın. Bunlar bir-birinə qarşı hal-hazırda medallara iddialı komandalardan ikisindən biridir. Bu nöqtəyə nəzərdən oyunun ərəfəsində bir balaca gərginlik var idi. Məsələn, mən oyunu canlı izlədim. İzlədiyim anda da oyunçuların psixoloji gərginliyini gördüm. Ancaq ona baxmayaraq Interin özünə məxsus oyunu var. Həddən artıq kombinasiyalı, qısa paslarda sürətli hücuma keçməklə öz taktikasını qurur. Bundan fərqli olaraq Xəzər Lənkəranda fərdi oyuna üstünlük verilir. Məsələn, oyunçular çox fərdi oynayırlar. Əfsuslar olsun ki, bir neçə epizodlarda hətta belə müşahidə üçün baxdım, 4-5 gedişli pas görmədim, yəni oyun görmədim. Ancaq bundan fərqli olaraq bir dəfə maraq üçün saydım, Inter 20 gedişli hücum bura bildi.
Bu onu göstərdi ki, Inter meydanca sahib olur, tam üstünlüyə malik idi. Ancaq bu oyunun birinci hissəsidir. İkinci hissədə Lənkəran dəyişdi. Oyun stilini dəyişərək bir qədər rəqibə yaxınlaşdı. Bununla belə gol vurmaq imkanı qazandı. Məsələn, elə bir episode indi burada baxdı, göstərmədi. Çox gözəl bir cinahdan hücum oldu. Yerlə gələn top dirəyin dibində, dirəyə dəydi, deməli, dirəyin xarici tərəfinə dəyib, deməli, qapı xəttindən çıxdı. Təsəvvür ki, belə bir şans onların oldu. Ancaq ondan fərqli olaraq Interin sonuncu dəqiqədə, bəlkə də bayaq gördünüz, Samirin hesab artırması imkanı oldu. Sadəcə bir şey deyə bilərəm. Mən bildiyim qədər Inter taktiki variantları var, dəyişə bilir. Ancaq Interdən fərqli olaraq Xəzər Lənkəran sabit taktikası var. Sabit taktika hər komandaya qarşı işlənmir. Sadəcə onu deyə bilərəm ki, niyə mən qənaətə gəldim? Mən Xəzər Lənkəranın Qarabağla kubok oyunu izləmişdim Lənkəranda. Eyni taktiki gediş idi. Orada müəyyən nöqtə nəzərdən doğrultdu özün, yəni Xəzər Lənkəran istədiyinə çatdı, ancaq burada özün doğrulanmadı. Mən bircə şey qədər bilərəm ki, məsələn, çox vacib faktorlardan biri, təbii meydanla, süni meydan çək keçiddə futbolçular bəzi ustalıqları, bəzi qüsurlar olur. O cümlədən bu qüsur Xəzər Lənkəranı təsir etmişdir və fiziki cəhətdə, mən hər dəfə dəfələrə bunu qeydirəm, fiziki cəhətdə Xəzər Lənkəran rəqiblərini uduzur. İstər bugünkü oyunda, Interli olan oyunda, istərsə də Qarabağlı olan oyunda bu qabarıq şəkildə özün bir üzə verirdi. Mirbağ müəllim, Xabir Çıxadacı oyundan sonra belə bir ifadə işlədib ki, biz bütün kampaniyyətlərə görə rəqibimizi üstələdik. Bu fikirlər nə dərcdə razısınız? Açığı mən oyuna baxmamışam. Gələn müəllimdən də verilişdən qabaq bir az söhbət etdi. Qələbə qazanıbsa, Xabir Çıxadacı onun deməyə haqqı var. Səbə konkret. Bəs bugün ümumiyyətlə Interin və Xəzər Lənkəranın oyununu müqayisə eləsək? Bugün müqayisə eləsək, Xəzər Lənkəranla Inter Bakı klubunun oyununun ikisində də ən güclü bizim, birində bizim yerli mütəxəssisimiz işləyir, Alsəlim Mircavadov. Biri də ki, Interin ən güclü legionerlərdən Azərbaycanda olan məşqçi Xabir Çıxadacıdır ki, onun öz dəsti xətti var. Öz dəsti xətti ilə seçilən məşqçidir. O da onun məşqçinin üzü də komandanın oyunu ilə və cədvəldə olan yeri ilə bilinməlidir. Elnur bəy, eyni oyunla bağlı, eyni suallarla sizə müraciət eləmək istəyirəm. Inter Xəzər Lənkəranı məğlub elədi və Çıxadacı Asəli Mircəvanın komandasını üstələdi. Narazılıqlar var idi oyun boyu, oyundan sonra da fikirləri dilə gətirdilər. Bu oyunla bağlı sizin fikirləriniz necədir? Digər qonaqlarınızın fikirlərinə qoşulursunuz. Ümumiyyətlə, penalti epizodunu izlədiniz, yəni bu barədə nə deyə bilirsiniz? Penalti epizodunu izləmədim, yəni öz oyunumuzla əlaqədar son 30 dəqiqədir. Mən xahiş edirəm, bir dəqiqə penalti epizodunu bütün ekrana gətirsinlər, Elnur bəy də onu izləsin, qonaqlarımız da izləsin, bir fikir yürüdə bilərimi bu kadrlardan? İndi siz söhbət edin. Oyunun son 30 dəqiqəsini izlədim və bu Kəray müəllimin bəzi fikirlərindən razıyam, bir fikri nəzərə almasaq. Belə ki, qeyd edir ki, Yara müəllim, Xəzər Lənkəran eyni taktika ilə bu oyuna da çıxmışdı. Ancaq nəzərdən qaçırmayaq ki, Inter klubu da artıq neçə oyundur ki, eyni taktika ilə öz oyunlarını çempionatda davam etdirir. Sadəcə olaraq burada bu altılıq sistemi var, bu çox qəribə bir sistemdir. Yəni, bunun qəribəliyi də artıq ilk turlarda özünü biruzə verdi ki, yəni hər bir komandanın artıq medallar uğrunda mübarizə aparmaq üçün şansı var. Hətta bir qədər əvvəl elə bizim komanda Neftçinin şansları az dəyərləndirirsə, artıq Neftçi də çempionluq uğrunda mübarizə apara bilər. Baxmayaraq ki, Interdən 6 xal arxada qalırıq. Ancaq nəzərdən qaçırmayaq ki, Interin hələ irəlidə həm Lənkəranda oyunu var, həm Neftçi ilə oyunu var, eləcə də Qarabağlı oyunları, Bakı ilə oyunları durur. Yəni, burada hər tur hansısa sensasiyal nəticələr qeyd alına bilər, hansısa qazanılan qələbə 3 xal yenə də pillədə irəli gedə bilərsən. O ki, qaldı Inter Xəzər Lənkəran qarşılaşmasından, burada Ağasəlim Mirzavadovun fikirlərinə çox hörmətlə yanaşıram. Çünki Neftçi ilə oyunlardan sonra məhz Interin gürcü baş məşqçisi bildirmişdi ki, biz də nə vaxtsa penal vuracaq bu çempionatda. Yəni, xahiş edəcəm mən oyuncularımdan ki, bir penaltini yerinə yetirsin, 11 metri cərimə zərbəsin və Ağasəlim müəllim də bizim təcrübəmiz mütəxəssis çox gözəl deyib ki, al, bu da sənə penalti və penaltidən də qolunu vurdu. Qol vurdular. Penalti epizodunu istərdim qonaqlarımız dəyərləndirsinlər və nəsib, imkan varsa onu bəlkə biraz asta tempdə efirə verək, daha diqqətini izləyirik. Belə ilk andan bunu izləyirik, oyunun ilk dəqiqələrində penalti, səhv etmirəmsə, qapıya təyin olunub. Yəni, 4-cü dəqiqədə belə bir epizodda penalti vermək olmaz. Olmazdı. Siz meydandaydınız, Kəram əmsinə deyərdiniz? Açıq, mən belə bucaqdan baxırdım. Əlbəttə, hakimin qərarını mən
müzakirə etmək istəmirəm. Sadəcə bir şey edə bilirəm ki, o cərimə meydançasında ona ötürülmüş topu qəbul etmək anında müdafiəçi ona mane oldu. Kərəm əmi, bir faktor gəlir ki, burada gərək Schumacher'in avtomobilində olasan ki, həmin topu özündə saxlaya biləsən. Mən yəni çox sürətlə sadəcə top o istiqamətə yönəlmişdi. Hücumçu topa daha müdafiəçiyə yaxın, müdafiəçi arxadan. Yəni bax gördün ki, arxadan hər hansı bir müdaxilə, indi bilmirəm hakimin qərarıdır. Mən hakim deyiləm, ancaq sadəcə mən mütəxəssis kimi onu izah edə bilərəm ki, bu anda hakimin qərarına hörmət etmək lazımdır. Mən daha düzdür, səhv onu deyə bilmərəm. Sadəcə onun qərar veribsə demək ki, buna yaxın deyil. Əlbəttə, qərar verən şəxsə biz hörmətlə yanaşmalıyıq. Özü də ki, epizoda daha yaxın olan şəxs odur və onun da qərarına hörmətlə yanaşmalıyıq. Hörmətlə yanaşır öz növbəsində Mirbağ müəllim, sizin əlavəniz var. Elnur müəllim burada toxundu ki, 4-cü dəqiqədə elə penal verməzlər. İstəyir 10-cu saniyə, istəyir 1-ci saniyə. 10-cu dəqiqə dəxli yoxdur. Əgər 11 metrə varsa vermək lazımdır. 5 dənə varsa 5-ini də vermək lazımdır. Bunu başa düşdü. Var idi sizcə penal? Mən oyunu baxmamışam, görməmişəm. Buradan əlbəttə olub ki, verib. Onu hakim, mən burada hakim olmasa onu hakim baxır, görür. Mən söhbət dəqiqəsindən gedir. 1-ci dəqiqə və ya 90-cı dəqiqə 11 varsa, onu hakim görürsə var verməlidir. Bu, başqa söhbətin mövzusudur, amma konkret epizodu mən izlədiyizə yox. Mən oyunda olmamışam, mən Nefti ilə Bakının oyundaydım. Bu kadrda hakim yaxın olub, o bıraxaq hakimin hökmünə. Hakimin özündən soruşun ki, var, yoxdur. Yaxşı, belə, bıraxdıq hər şey hakimin öz vicdanını, onun üstündə nəsə deməyimiz heç bir şey dəyişməyəcək və hər halda bizim əldə etdiyimiz kadrlardan dəqiq görmək olmur, həqiqətən var idi ya yox idi. İrbağ mən bildirdi ki, Neftçi Bakının oyununu izləyib. Təbii ki, Elmir Əşrəfoğlu da Neftçi rəsmisi kimi Neftçinin oyununda olub və elə düşünürəm ki, bu oyunla bağlı maraqlı fikirlərimiz olacaq. Amma öncə gəlin Neftçi Bakı oyundan fragmentləri və qolu izləyək. İsmət Qayabov adına stadiona gələn yerli azarkeşlər 13-cü dəqiqədə qol sevinci yaşadılar. Adrian Niaga Premier Ligadan növbəti qolunu vurdu. Bakının hesabı bərabərləşdirmək səyləri nəticə vermədi. Bir epizodda qapçı Gribauskas yaxşı oynadı. Daha sonra Ramim oyundan kənar vəziyyətə düşdü. İkinci hissədə növbəti qeyri-dəyiliyi Bakının məğlubiyyətini şərtləndirdi. Mirbağ müəllim, həmişə sizdən kəsərli açıqlamalar eşidirəm və Neftçi onu izləmişsiniz, elə düşünürəm, elə kəsərli açıqlamalarınız da olacaq. Buyurun, söz sizdədir. Kəsərli deyəndə ki, mən dünən Neftçi ilə Bakının oyununu izlədim. Oyun çox xoşuma gəldi. Hər iki komanda vuruşdu, amma birinci növbədə istək Neftçidə çox idi, nizam, intizam da Neftçidə bilinirdi. Neftçi klubu, Neftçi komandası dünən oyunu birinci növbədə nizam, intizamın hesabına utdu. Çünki hakim də oyunu idarə edir. Hər hakim fit salanda ajataj Bakı klubundan var idi. Başlıca da baş məşçidən. Futbolçu görür ki, baş məşçisi hər hakimin fitinə əl qaldırır, qışqırır. O da sırası keçir oyunculara. Ona görə, amma dünən Neftçidə olan həvəs, istək, nizam, intizam, oyun nizam, intizamı Bakıdan üstün idi. Mən qısa və konkret bunu deyə bilərəm ki, nizam, intizam və istəyin şotuna Neftçi klubu dünən qələbə qazandı. Elnur bəy, siz bugün Neftçi rəsmisi kimi buradasınız, amma insanlar, tamaşaçılar sizi daha çox futbol jurnalı, idman jurnalı kimi tanıyır və sizin elə Azərbaycan Dövlət Kanalının verişlərində də çıxışda hafızı diqqətinə izləyirdilər. Mən istərdim bu suala bir Neftçi rəsmisi kimi deyil, bir jurnalist kimi cavab verəsiniz. Neftçinin bugünkü vəziyyəti sizi nə dərəcə qanun edir və onu necə görürsünüz? Gəlin əvvəl Neftçinin rəsmisi kimi sualınıza cavab verim, daha sonra idman jurnalist kimi. Bildiyiniz kimi Neftçidə yeni klub prezidenti, yəni klub rəhbərinin dəyişikliyi olub. Sadıq Sadıqov kluba prezident təyin olunub. Yeni dedikdə artıq 3 aya yaxındır. Ancaq bu dövrdə nələrisə etmək çox çətin məsələdir. Belə ki, komandanın ötən mövsüm hansı yer tutuğu siz yaxşı bilirsiniz. Və biz komandaya gələndə klubun qarşıda 5 oyunu vardı və 5-dən 4-ü 6-lıqda mübarizə edən komandalarla idi. Buna baxmayaraq Neftçi 6-lıqa vəsiqə əldə etdi və artıq deyərdim ki, Neftçi çempionluq uğrunda mübarizə aparır. Yəni, bu qısa dönəmdə görülən işlər idi. Elə Adi Vaqif Sadıqov klubdan baş məclisi vəzifəsindən istifa verdikdə
bir çox fikirlər səsləndi. Nə bilim, Hacıyevskini Neftçiyə baş məşqçi gətirirdilər. Daha sonra Oleq Blaxini, yəni mən kütləvi informasiya vasitələrində gedən informasiyaları əsasən qeyd etmək istəyirəm. Ancaq sonda Arif Əsədov komandaya baş məşqçi təyin olundu. Və fikrimcə bu klub prezidentinin düzgün qərarı idi. Və həmin qərarın da nəticəsi artıq özünü biruza verdi ki, gördüyünüz kimi Niaqanı, yəni Neftçi klubuna bu dönəmdə gələn hər hansı bir baş məşqçi kənardan Niaqanı sırf hücumçu kimi oynatmazdı. Ancaq bu klubun içində olan Arif Əsədov məhz bu dəyişikliyi elədi və Niaqada öz sözünü deyərək oyunda qolunu vurdu və məhsullar hücumçu siyasına da başçılıq edir. Düzdür, bir çox qeydlər də bəlkə də haqlı iradlardır bizim hücumçular üçün ki, yəni yarım müdafiəçi məhsullar hücumçu siyasına başçılıq edir, nə bilim, nə belə fikirlər səslənir. Ancaq hər halda biz bunun şahidi olduq. Elnur bəy, Neftçi rəsmisi kimi danışdıqsa, gəlin elə mən də sizə Neftçi rəsmisi kimi sual verim. Sadıq Sadıqov komanda rəhbərliyi ələ keçirəndə belə bir fikir bildirmişdi və ya daha doğrusu siyasət irəli sürməyə özü də niyyətində olduğunu dilə gətirmişdi ki, mən gənc futbolçularımızı, Neftçi nəzici komandasından olan futbolçuları əsas komandada görmək istəyirəm. Təlim məşq toplanışına qatılsalar da nədənsə biz bugün Tərlan Quliyevi, Amit Quluzadəni, Mir Hüseyin Seyidovu hələ də əsas komandada görmürük. Bilirsiniz, hər bir şeyin öz zamanı var. Ancaq Araz Abdullayev hal-hazırda əsas komandadadır. Və Araz Abdullayev əsas komandada start heyətində oyuna daxil olur. Digər oyuncuların da vaxtı gələcək. Yəni bunu baş məşqçi bilər. İndi Mirbağır mənim də burada əyləşibdir. Bir məşqçi kimi Yaray mənim də indi və yəqin öz fikirlərini bildirərlər. Ancaq hər bir o hadisənin öz anı var. Öz məqamında yəqin o futbolçular da start heyətində Neftçinin əsas komandasına oyuna daxil olacaqlar. Mirbağır müəllim, adlarını qeyd etdiyim uşaqlar desəm yəqin ikinci məzdər bu futbolçular sizin rəhbərliyiniz altında oynayıblar və bu uşaqlara yaxşı bələdsiniz. Ondan potensialı yol verirmi bu gün əsas komandada oynasınlar? Yenə Elnur müəllim düz dedi. Bu gün onun oynayıb oynamamağı klubun baş məşqçisi ilə bağlıdır. Çünki hər məşqçinin öz fikri var, öz ideyası var. Bu gün əgər Araza inanıb Arif Əsədov onu əsas heyətə buraxırsa, mən ona efir vasitəsilə çox sağ ol deyirəm. Çünki siz özünüz bilirsiniz ki, Arazı bu gün Everton istəyir, Rubin istəyir, biz o söhbətə qayıdacağıq burada inşallah. Onu da deyə biləmiş sabah, yəni uşaqların özündən çox şey asılıdır. Potensial varsa öz üstlərində iki qat artıq işləməlidirlər. Bugün elə Araz özü arxayınlaşmamalıdır ki, mən Neftçidə əsas heyətdə 80 dəqiqə, 70 dəqiqə oynayıram. Bugün Araz özü özündən iki qat artıq istəməlidir ki, özündən oturub fikirləşməli ki, əgər mən əvəz edici oynayırdımsa, yaxşı oynayırdı. Bugün Neftçinin əsas heyətində oynayıramsa, özü-özündən çox şey tələb eləməlidir ki, o dalıca gələn uşaqlara qapını açır. Kərəm Ali, bugün Bakı klubunun baş məşqçisi Bülənd Korkmaz istəfa verdi, klub rəhbərliyi onun istəfasını qəbul etdi. Siz elə başa düşdüm ki, Neftçi Bakı oyununu izləməmişsiniz və ona görə istərim sizə başqa məcrada sual verin. Bülənd Korkmazın bu dönəmdə istəfaya getməsi nə dərəcədə peşəkar addımı idi və ya klub indi daha çətin duruma düşməyəcək mi? Yəni, çempionluqdan əli üzdü mü? Əvvəla bir düzəliş verim ki, mən bugün televizorda izlədim Bakının Neftçinin oyunun. Bir şey qeyd edeyim ki, əlbəttə oyun getdi, gəldi, ancaq bayaq çox doğru gedirdi ki, Neftçi çox istəkli idi, bu oyunu udmaq istəyirdi, ona da motiv olmuşdu, axır ki, istədiyini aldı. Bu birinci amir. İkinci, Bülənd Qorxmazın istəyirə getməsi, mənə elə gəlir ki, normal bir prosesdir. Niyə? Bakı bu, deməli, necə deyim, münaqişələri sınaqdan çıxarmışdı. Yadınızda olarsa Əsgər Abdullayev göndərib, böyük Hacıyevi gətirib çempion olduraq 8 oyun ərzində. Yəni, bu bir həyat təcrübəsi. İkinci də Bülənd Qorxmaz mənə elə gəlir ki, klubun eytimadını doğrultmadı. Nə mənada? Bakı bilirsiniz, istənilən oyunu göstərəmədi və onun üçün çox gözə şərait yaratdılar. Mən bildiyim qədər istənilən oyuncuya transfer eləməyə imkan verdilər. Bakı da bilirsiniz ki, maliyyə cəhətdən çox imkanı klublardan belədir. Yenidə təlim məşq bazası hazırlayırlar. Yəni, mənə elə gəlir ki, Neftçi klubuna Bakın uduzması Bülənd Qorxmazın istifasını bir az sürətləndirir. Bu nöqtəyə nəzərdən, bəlkə də əlbəttə klub rəhbərlər, bəlkə də bu düzgün strategiyadır. İndi 8 oyun göstərəcək, nə qədər bunlar haqlıdır. Bax belə, yəni heç bir əlavəniz yoxdur. Əlavə bir əlavəni qeyd etmək istərdim. Yəni Neftçi komandasının bu oyunu digər stadionda, yəni
Başkanov qəsəbə stadionunda keçirməsi ilə bağlı faktlar. Çox maraqlı. Yəni, bununla bağlı bir çox fikirlər səsləndi ki, Respublika stadionunda nəyə görə Neftçi oyununu keçirmir. Ancaq əldə olunan nəticə də sübut elədi ki, Neftçi klubu düzgün addım atıbdı. Ancaq bir faktda qeyd edim ki, biz hər zaman Respublika stadionunda çox isti münasibət görmüşük və Neftçi futbol klubunun rəhbərliyi adından da həmən stadionun, Respublika stadionun rəhbərinə də minnətdarlığımızı bildiririk. Yəni bu onunla əlaqədar deyil ki, ay stadionda ot örtüyü pisdir, biz oranı tərk edirik və yaxud da necə. Bu mövsüm Neftçi həm Başxanov qəsəbə stadionunda, həmçinin də Respublika stadionunda oyunlarını keçirib və bu da klubun bir qərarıydı və nəticə də göstərdi ki, klub düzgün addım atıbdır. Yəqin ki, yaxın gələcəkdə də biz Neftçi olaraq yenidən Respublika stadionuna qayıda bilərik, bunu zaman göstərəcək. Elnur bəy, Bakının icraçı direktoru Yaşar Seydovun maraqlı fikirləri var idi ki, biz də güclü rəqibləri Naxçıvana aparacaq, ev oyunları orada keçirəcək, zəiflərlə isə Bakıda görüşəcəyik. Buna münasibətiniz? Yaşar müəllimi bilmirəm indi Naxçıvana buraxarlar yoxsa yox, ancaq indi Bakı komandasıdır. Bakı klubunun rəhbərliyi bu komanda üçün çox işlər görübdür. Hafiz müəllimin də əməyini qiymətləndirmək lazımdır. Yəni Bakı komandası artıq Azərbaycan çempionatında çox qısa dönəmdə həm ölkə kubokuna sahib olub, həm çempion adını qazanıbdır. Bu da onu göstərir ki, klubun başında duran insanlar öz işlərinə çox professional, peşəkar yanaşırlar. İndi bu Yaşar Seyidovun dediyi açıqlamalardır. Mən inanmıram ki, klub rəhbəri Hafiz müəllim bu cür açıqlamalar. Təbii ki, bu məcazi məna daşıyır. Yəni, mən o mənada demədim ki, bunu hər bir klubun qərarıdır öz oyunlarını. Hər bir klubun qərarıdır öz oyunlarını hansı stadionda keçirmək. Gəlin, digər klublardan da xahiş edək ki, yəni həmin o qərarlara hörmətlə yanaşsınlar. Bax belə, Elnur Əşrəfoğlunun fikirləri məhz belə oldu. İrəliyən dəqiqələrdə biz Araz Abdullayev haqqında danışacaq və sual məhz belədir. Araz Neftçidə qalsın, Rubinə yollansın və ya Evertona getsin. Amma bu reklamlardan sonra olacaq. Elə reklamları da izləyin mütləq və reklamlardan sonra verişimizin digərini daha maraqlı hissəsinə qədəm qoyacaq. Verişimiz davam edir, hörmətli tamaşaçılar və verişimizin bəlkə də ən maraqlı hissəsinə, ikinci hissəsinə qədəm qoyuruq. Nəyə görə maraqlı? Çünki mövzunun əsas hissəsi Araz Abdullayev ilə bağlı olacaq. Araz Abdullayev nə etsin? Neftçidə qalsın, ya Evertona yollansın, ya digər klubda qüvvəsini sınasın? Məhz bu suala cavab tapmağa çalışacaq və öncə bu mövzu ətrafında bir sujet hazırlamışıq. Gəlin sujeti izləyək. Mən Neftçi klubuna gələndə onun o vaxtı işçisi Rami Musayev mənə bildirdi ki, Montin qəsəbəsində Rami Məlimgilin evinin yanında belə bir istedatlı uşaq var. Bütün gələk küsədə futbol oynayır. Mən də getdim Montin qəsəbəsində. Həqiqətən də gördüm küsədə belə bir istedatlı uşaq var. Ailəsində yaxınlaşdım və bildirdim ki, mən onu öz komandama götürmək istəyirəm. Bir neçə ilə əvvəl iş təsəvvür edə bilərdiniz ki, İngiltərə Premier Ligasına çıxış edən klub hansısa futbolçumuzu transfer etmək istəsin. Düzdür, Araz elə bir neçə ilə əvvəl İtalyanın Udinese klubunun diqqət mərkəzinə düşüb Apenin yarımadasında yoxlanışda olmuşdu. Amma bugün söhbət real təklifdən gedir. Araz İngiltərə Premier Ligasında çıxış edən ilk Azərbaycanlı futbolçu kimi tarixə düşə bilər. Evertondan başqa Rusiya çempionu Rubin də futbolçumuzun əməyində maraqlıdır. Bəs Abdullayev karyerasını harada davam etdirsə, onun üçün daha yaxşı olar. Neftçidə qalsın, Rubinə yollansın, yoxsa Evertonda gücünü sınasın. Bu suala cavab tapmaq üçün Arazı yaxından tanıyan mütəxəssislərə müraciət etdik. Yəni, Arazın ilk məşqçisi kimi mən tam məsuliyyətlə deyirəm ki, ən yüksək variant Evertonudur. Yəni, İngiltərə Premier Ligası birisi dünyada, Avropada ən güclü çempionatlardan biridir. Azərbaycanlı gənc yetişdirməsi, orada oynaması bizim ölkənin nüfuzuna və imicinə böyük bir hörmət gətirə bilər. Araz baxmalıdır ki, yeni klubunda ona hamili edənlər olsun. Belə halda onun harada oynaması bir o qədər də fərq etməz. Əsas odur ki, yeni klubunda onun gələcək inkişafına kömək göstərsinlər, onu düzgün dəyərləndirsinlər. Unibank Premier Ligasında onu az-az görsək də, Araz 19 və 21 yaşlardan ibarət yığmaların heyətində baxımlı oyunu ilə seçilir. Sözsüz ki, Araz istedadlı futbolçudur. Bəs onun potensialı İngiltərədə çıxış etməyə yol verirmi? Bəli, Arazın potensialı nə artıq böyükdür.
Yani bu futbolcu devletine daha da yüksek seviyede oynayabilir. Yani Araz bugün Avrupa seviyeli oyuncudur. Yani sol kenar yağ müdafiyesinin örgüyünde meğer ki bugün Azerbaycan'da ondan güzel oyuncu yoktur. Araz'ın bir istedat kimi potensialı çok büyüktü. Lakin mən bu vaxta da çox futbolçular görmüşəm ki, çox böyük istedadları olmasına baxmayaraq, böyük kariyera qura bilməyiblər. Böyük kariyera qurmaq üçün gərək futbolçu psixoloji cəhətdən hazırlıqlı olsun. Hazırda Araza ən çox psixoloji kömək lazımdır. Əgər potensialını tam aça bilərsə, Avropa səviyyəsində ortabab futbolçu ola bilər. Təbii ki, bu məsələdə ən böyük məsuliyyət Neftçi klubunun üzərinə düşür. 18 yaşlı futbolçunun taleyinə yaxın günlərdə aydınlıq gələcək. Araz yalnız Neftçinin yox, Araz Azərbaycanımızın futbolçusudur və onun verdiyi qərar həm də Azərbaycan futbolunun verdiyi qərar kimi qəbul olunmalıdır. Kərəm əllim, düzdür aramızda ən yaxşı Arazı Mirbağır Səhv tanıyır, çünki onun rəhbərliyi altında oynayıb, amma bir yaşlı mütəxəssis kimi ilk öncə yəni sizə müraciət edir. Araz geçsin ya qalsın? Əvvəla bir şey deyim ki, mən Arazı elə Mirbağır Səhvin oyununda izlədim. Çox istedadlı gəncdir. Bir də fəxr edici halda ki, Azərbaycanın belə bir istedadlı futbolçuya belə rütbəli, adlı sanı kulvardan dəvət gəlibdir. Buna biz fəxr edirik. Sadəcə bir şey deyə bilərim ki, o sadəcə istedadlı futbolçudur, gəncdir. Peşəkar futbolçu deyil. Klublar bugün Rubindi, Everton'du. Bu klublar peşəkar futbolçular dəvət edirlər və onların oyun təcrübəsini artırırlar. Bugün onun fiziki, texniki, taktik hazırı hansı səviyyədədir? O yüzünü doğrulda bilər, doğrulda bilməz. Bunun oyun təcrübəsi ora hazırdır, hazır deyil. Sadəcə çox gözəl bir şey məqamı qeyd etsiniz ki, ona bugün hamil lazımdır. Yəni onun əlindən tutan, ona kömək eləyən, ona özünə inamı, yəni o mühitə soxub, onu orada müdafiə eləyən bir böyük lazımdır. Araz gənc bir Azərbaycan çempionatında oynayan, düz dedim, milli komandada da beynəlxalq oyunlarda oynayıbdır. Ancaq milli komandanın tərkibində oynayan, klub komandası oynamaq, tamam, orada oyun disiplinası var, məişət disiplinası var, həyat disiplinası var. Mühitlər çox ağırdır, orada necə yetişəcək o? Sadəcə bir şey deyə bilərəm ki, adətən kal meyvəni ağaçdan dərəndə onu yemirlər, atırlar. Mən arzu elərdim ki, Araz bizim başımız uzay edilsin. İstədiyi ondan da büyük. Manchester'ə geçsin, bizim başımız uzay edilsin. Ona uğurlar arzu. Yəni bugün Everton'a geçsin, yəni Neftçidə qalsa məsələ? Mən sadəcə, əgər o yetişməyibsə, əgər o məktəb keçməyibsə, hazır deyilsə, getməməsi uyğundur. Çünki Neftçidə bir 50 oyun oynasın, ondan sonra görə Araz nəyə qadirdir? Elnur bəy, bu fikirlər nədərdir Araz? Yəni fikirlər var ki, misal üçün İslam Kərimov dedi ki, getsə yaxşıdır. Və fikirlər var ki, Everton'da gedib yetişməsi yaxşıdır, nəinki burada qalması. Siz nə deyərdiniz? Bilirsiniz, iki fakt deyəcəm mən. Gələn mənim fikirlərlə razıyam. Cristiano Ronaldo'nu hamımız yaxşı tanıyırıq. Əvvəllər Portuqaliyada top qovurdu. Sporting. Və ona həm Portuqaliyanın Porto'dan, həm Benfica'dan, həmçinin də bir neçə İspanya klublarından dəvət vardı, ortabab komandlardan. Ancaq o yenə də öz üzərində işlədi. Portuqaliyada Sportingdə ustalığını davam etdirdi və nəticədə Manchester United'dən təklif aldıqda həmin təklifi dəyərləndirərək Beckham'in yenə deyirlər də, əvəzi kimi ki, o həmən komanda gəlmişdi və nəticəni də biz gördük ki, həmin o himayədarlıq necə oldu ki, və Cristiano Ronaldo bu dəqiqə Portuqaliyanın bir nömrəli futbolçudur. Və ikinci bir faktı qeyd etmək istərdim, Sergey Rebrov Tottenham'da oynayarkən belə bir ona sual vermişdi jurnalistlər ki, sən həddindən artıq insan gücündən çox qaçırsan meydanda, bu nə ilə əlaqədərdir? Yəni, insan o qədər meydanda hərəkət edə bilməz, qaça bilməz. Bu nə ilə əlaqədərdir? O bir suala yaxşı cavab vermişdi. Demiş ki, biz Labanovskinin rəhbərliyi altında Dinamo Kiyevdə oynadıqda, yəni qaçırdıq, yorulurdun artıq, hiss edir ki, yorulmursan, qaça bilmirsən. Başımı qaldıranda, Labanovskini görəndə yenidən qorxumuzdan qaçırdıq. Və artıq buna uyğunlaşmışıq və bu adi haldır bizim üçün ki, meydanda bu qədər top qovuruq. Əlbəttə o himayədarlıq, o təcrübəli məşqçi, o necə deyək, isti münasibətdən çox şey asılıdır. İndi Arazın Neftçi ilə 2011-ci ilə qədər müqaviləsi var və Neftçi klubu da bu təklifləri dəyərləndirir. Həm Rubindən gələn təklifi, həmçinin də Evertondan gələn təklifi və yaxın günlərdə də klub rəhbərliyi də öz açıqlamasını verəcək. Ancaq mənim fikrim belədir ki, hələ ki Araz öz üzərində daha çox işləməlidir və o səviyyə çatdıqdan sonra o Evertona və yaxud hansısa bir, bəlkə də daha bir yaxşı komandaya cəlb olunmalıdır. Bildiyiniz kimi, Şotlandiyada, Azərbaycan-Şotlandiya oyunu zamanı Evertonun iki meneceri bir-birindən xəbərsiz həmin oyunu izləyiblər və hər ikisi
Araz haqqında müsbət raport təqdim ediblər kluba. Hətta onun diskini, yəni məndə olan məlumata görə David Moyes də izləyib, Evertonun baş məşqçisi. Yəni o klub israrlıdır ki, Arazı öz heyətinə daxil etsin. Eləcə də Rubinin bu barədə yəqin ki, qərarından danışmaqda bəlkə də artıq olardı. Rubin komandasında bilirsiniz o düşərgəsində oldu və orada da bəyənildi. Komandanın baş məşqçisi, həmçinin vice-prezidenti Berdiyev tərəfindən. İndi Arazın özündən də çox şey asılıdır. Ancaq mənim fikrimcə üzərində daha çox işləyib, daha böyük komandaya transfer olunacaq Araz. Yəni, mən bunu ümid edirəm. Mirbağa müəllim, bəlkə elə bu tarixi şansdır, yəni Everton kimi bir təklif gəlib, daha gəlməzmi? Yəni, onun həqiqətən orada yetişməsi, yox, burada qalması daha münasibdir. Mən birinci növbədə İslam müəllimə öz minnətdarlığımı bildirirəm. Sağ olsun ki, İslam müəllim Araz kimi futbolçular yetişdirib, Arazın birinci müəllimidir. Həmişə futbolçunun birinci müəlliminə təşəkkür eləmək lazımdır. Ona görə də İslam Kərimova mən efir vasitəsilə çox sağ ol deyirəm və inanıram ki, bundan sonra da İslam müəllim Araz kimi oyunçulardan daha çoxlarını yetişdirəcək Azərbaycan futbolu üçün. O ki, qaldı Arazın Evertona və yaxud Rubinə keçməsinə. Bugün Araz, siz bilirsiniz ki, 17-də oynayır, U19-da oynayır, U21-də oynayır və bugün Arazı Evertonda bizim U21 milli komandamızın oyununda görüblər, Şotlandiya ilə oyunda. Mən Arazı arzulayıram ki, Allah qoysa Arazı bizim A milli komandamızda görüb və daha səviyyəli kluba dəvət oradan alsın. Birinci növbədə Araz Neftçinin əvəz edici uşaq futbol məktəbinin yetirməsidir. Sonra Araz Abdullayev Neftçinin əvəz edici komandasında oynayıb, layiqincə təmsil edib. Araz U17-ni, U15-i təmsil edib, U17-ni təmsil edib, U19-u, U21-i. Bütün milli komandalarda oynayıb və layiqincə oyun göstərib. Mən Araza bugün arzulayıram ki, Neftçi də möhkəmlənsin əsas komandasında. Neftçi klubunun bir il arxasıca çəksin və A-milli komandamıza düşsün və Arazın qapıları inşallah bizim A-milli komandamızdan açılsın. U21-dən yox, U19-dan yox, U17-dən yox, Neftçinin əvəz edici heyətindən yox. Bizim ən son nöqtəmiz olan A-milli komandamızdır. Mirbağa müəllimin sözünə qüvvət, yəni Neftçidə tək Araz deyil, bir çox gənc futbolçuları var, istedadlı gənc futbolçular var. Bəli, elə bir qədər əvvəl də siz özünüz qeyddiniz, Tərlanı, Alimi, Seyidi, eləcə də onların bir qədər böyük qardaşı olan Ruslan Abuşov üçü, onun da adı gündəmdə oldu, yəni Norveç, İsveç komandaları onu transfer etmək istəyirdilər. Yəni bu da onu göstərir ki, Neftçidə uşaq futboluna qayğı necədir? Bir faktı burada qeydmək istəyirdim. Amma paradoks var, siz deyim mənə deyim. Bir faktı da qeydmək istəyirdim. Yəni yaxın vaxtlarda da, may ayında da Neftçi daha bir turnirə dəvət alıb, 16-17 yaşlar arasında. Deyərdim ki, bu mini dünya çempionatı kimi keçirilir. Dünyanın ən güclü komandaları, yəni orada elə Avropanın da Milanı götürək, Romanı, eləcə də Manchester United, digər komandaların iştirak elədiyi bir turnirdə Neftçi də mübarizə aparacaq və inanıram ki, həmin o turnirdə də Neftçinin o gənc futbolçuları, hələ o, necə deyərlər, papaq altında yatan oğullar da öz sözlərini deyəcək. Hələ bu barədə biz çox söhbət edəcək ki, Neftçinin gənc futbolçularını hansı klublara transfer etmək istəyirlər. Mən üzr istəyirəm. Elnur müəllim yaxşı vurğuladı ki, onların böyük qardaşı Ruslan Abuşov. Ruslan Abuşov da 3 il, 4 il bundan qabaq hansı bizim müdafiəçimizin yanında debüt etdi? Hansı müdafiəçimizdən öyrəndi? Bizim Azərbaycan milli komandasının kapitanı Rəşad Sadıqov. Ondan öyrəndi. Oyunla çiyinbəçiyin oyunda. Yəni o isti münasibət, doğma münasibət. Doğma münasibət gördü və bu gün də mən Arazla görürəm ki, necə Niyaqo ilə o bir-birini başa düşür, necə Niyaqo ona kömək eləyir və ən əsaslısı odur ki, əsası da odur ki, onun arxasında oynayan səviyyəli futbolçu Kruglov var. Kruglov ona elə bir kiçik qardaşı kimi kömək eləyir. Mən yenə də buradan Kruglovdan xaiş eləyirəm ki, Araza yenə də orada dayaq olsun, oyunda bilmədiyi şeyləri elə oyun epizodlarında ona kömək eləsin. Çünki Araz futbol oynamağı bilir, Arazın potensialı böyüdür. Amma konkret Arazın gedməyinə bugün mən narazıyam. Araz Neftçidə qalıb bir il yüksəkliyi, o da özündən asılıdır. Ay, mən Everton çağırır məni, məni Rubin çağırır, xainlaşmaq olmaz. Hər oyuna, hər məşqə hazırlaşmaq lazımdır. Yaxşı oynamaq üçün, gələn müəllim qeyd eləyər bunu,
yaxşı məşq eləmək lazımdır. Məşqə hazır çıxmaq lazımdır. Məşqə hazırlaşıb Neftçi klubuna xeyir vermək lazımdır. Yəni siz inanırsınız ki, bir ildən sonra bu tarixi şans təzindən, bəlkə heç araz bir ildə özünü doğru tutmaq. Bilirsiniz, siz bu arazın özünü deyirsiniz. Ancaq Evertona gedib orada əsas heyətə düşmək də asan məsələdir. Əlbəttə, orada sınmaq söhbəti. Oranın əvəzici heyətində oynamaq yaxşıdır ya bizim əsas Neftçidə? Bizim əsas Neftçidə oynamaq. O doğma münasibəti görüb, qarşıda bizi A milli komandası dedik. Yəni milli komandamız Almaniya ilə, Türkiyə ilə, elə Belçikanın özü ilə, Avstriya ilə çox yəni oyunlar gözləyir bizi. Yəni Almaniya komandasına qarşı oynamaq artıq dünyaya çıxışdır. Yəni, yəqin ki, Fox'un da bu nəzərindədir bizim milli komandanın baş məşqçisi. Çünki o da Arazın istedadına çox yaxın bələddir ilə sonuncu oyunda da Bakı ilə oyunu da o birbaşa stadionda izlədi. Yəni, bu doğma münasibətdən çox şəxsidir. Bugün Araza Neftçi klubunda həm klub rəhbərliyi tərəfindən, həm məşqçilər korpus tərəfindən, eləcə də öz komanda yoldaşları tərəfindən yaxşı doğma isti münasibət var. Və Araz da yaddan çıxarmayaq ki, hələ ki, əsas heyətdə ilk oyunlarını keçirir. Yəni, buna uyğunlaşıb, sonradan o pənzəriyə geçsək daha yaxşı olar. Yəni, məşqçilər də ona inanıb. İnanırlar, elə oyunlar olar ki, məsəl üçün, birinci Interlə oyunu götürək, biz faktla, gələr mənim də baxıb oyuna, birinci hissə Araz, bir oyun oynadı, ikinci hissə. Yerlə göy arasında fərq vardı. Yenə də ki, mən buradan yenə dedirəm, sağ olsun, ona inanıb, onu orada saxlayan məşqçilər ki, inandılar, saxladılar Arazı orada. Ona görə Araz da birinci növbədə klubun mənafiyyini qoruyub, əvəzedicinin yox, əvəzedicinin borcudur ki, yüksək liqaya oyuncu versin. Bugün Araz bugün gəlir iki qat artıq qarşısına məqsəd qoysun ki, ona olan inamı itirməsin. Elnur bəy, sonuncu sualı istədi və bununla da bu məsələyi yekunlaşdırmaq istəyirəm. Neftçidə bir paradoks var. Paradoks nədir? Bugün Amid Quluzadə yığma komandaya çağırılır. Bugün Amid Quluzadə məndə olan məlumata görə bir neçə əcnəbi klubu istəyir. Amma bu oyuncu hələ də Neftçinin əsas komandasında oynamır. Digər tərəfdən Mir Hüseyin Seyidov var ki, şəxsən mən onda böyük potensial görəm. Bu futbolçudan da istifadə eləmək olardı. Nədən bu uşaqlar hələ də istifadə olunur? Bilirsiniz, komandada yeni baş məşqçisi dəyişikliyi edilibdir və yaddan çıxarmayaq ki, Arif müəllimdə nə vaxtsa Neftçinin əvəzci heyətlər komandasına da başçılıq edibdir. Yəni, bu futbolçularla da bəli işləyibdir, çempion da olubdur. Yəni, hər bir qədər əvvəl də bunu getdi. Hər bir, yəni o anı var, öz məqamı var. O məqamı yetişdikdə Tərlan da, Alim də, Seyid də, hamısı da əsas heyətdə oynayacaqlar. Bəli. Yəni, bunun üçün futbolçu, o gənc futbolçu üzərində işləməlidir. Ondan çox şey hazırladır. Bir qədər əvvəl də biz qeyd etdik ki, Ronaldo, Rebrov kimi, yəni, misal da gətirdik. Futbolçunun özündən çox şey hazırladır. Əgər istəyirsənsə, Azərbaycan futbolunun flagmanının əsas heyətində oynayasan və oradan da dünyaya pənzərəyə çıxışın olsun, öz üzərində daha çox işləməlisən. Öz üzərində işləsən və bunun da nail olacaqsan. Bunun üçün də, yəni Azərbaycan futbolunun inkişafı namına hamımız bir olmalıyıq. Həm klub rəhbərliyi, həm məşqçilər korpusu, həm futbolçular, həmsinin biz mətbuat nümayəndələri, hamımız bir olsaq, bax bu cür istedadlı futbolçularımızı da aşkarlayıb, ortaya çıxardıb, həmin o xarici klublarda da sabah gələcəkdə onları görəcəyik, eləcə də Azərbaycan futbolunun inkişafını biz əldə edəcəyik. Bilirsiniz, çox gözəl qeyd edirlər, məşqçi var istedadı kəşf edər, məşqçi var istedadı məhv edər. Yetişməmiş futbolçunun meydançada sınaq deyərik. İstifadə eləmək bəzən yanlış olur. Bir dahi məşqçinin gözəl bir sözü var, deyir, gənclərə həmişə həssas olaq yanaşacaqsan, ona inan verəcəksən. Hətta belə cüzü də olsa elədiyi səhvi qabartmayacaqsan, onu elədiyi yaxşı işləri görə tərif edəcəksən. Bugün Araza ehtimat göstərilib. Sağ olsun o məşqçi ki, elə bir gəncə ehtimat göstərir. Tək Araz deyil, Arazın arxasına gələn nə olacaq? Ancaq səhvlər də olacaq. Araz yıxıla-yıxıla, necə deyirlər, yürümək, qaçmaq öyrənəcək. Mən bu işdə ona uğurlar arzulayıram. Məşqçilərə də təşəkkür edəm ki, belə bir istəyədə yol açıblar. Mirvan əmim, əlavəviz varsa, buyurun. Bir dənə Arazı mən buradan onu arzulayıram ki, tezliyinə A milli komandaya düşüb və bizim milli komandamıza kömək eləsin. Bax belə, Arazla bağlı fikirlərimizi bildirdiyi Araz Abdullayevin hələlik Neftçidə qalması məsləhət bilindi. Təbii ki, son qərar klub rəhbərliyinə asılı olacaq, amma studiyamızda bugün məncə elə məhz bu qərara gəldi. Və daha bir oyunu nəzər salmaq istərdi bu altılığın, ilk altılığın sonuncu oyunda Qəbələ Qarabağ qəbul edirdi. Yaxşı günlərini yaşamayan Qarabağ Qəbələ səfərindən də məyus qayıtdı, məğlub oldu. Son zamanlar oyununda eniş hissi olunan Qarabağ Qəbələ səfərindən də məyus döndü.
Birinci hissənin gedişində Rəşad Sadiqov Qarabağ hesabda irəli çıxara bilərdi. Lakin yarım dəfəçi əldə etdiyi fürsətləri boşa verdi. Qarabağ fasilə ərəfəsində istəyinə çatdı. Görgi Adamya Ağdam təmsilçisinin heyətində qol hesabını açdı. İkinci hissənin əvvəlində Paulino Lopez Tavares hesabı bərabərləşdirdi. Qarşılaşmanın 73-cü dəqiqəsində Igor Melnik qəbələni hesabda irəli çıxardı. Son 6 dəqiqə qalmış Melnik özünün ikinci komandasının 3-cü qolunu vurdu. 3-1. Kerem Məllim, Qarabağın futbolçuları təlim məşq toplanışlarına gedərkən yığma komandanın heyətində olarkən belə bir fikir səslendi ki, Qarabağ bunun əziyyətini çəkəcək, həmin o yükləmələr sonda Qarabağın altılıq oyunlarında özünü bir üzə verəcək. Qarabağın bugünkü uğursuzluğunu bu ilə bağlamaq olar. Ümumiyyətlə, bu fikirlə nə dərəcə razısınız? Sadəcə bir şey deyim ki, mən Qarabağın 3 oyun izlədim. Bakı ilə oyun izlədim. Deməli, Lənkəranda izlədim. İndi bu Qəbələnin ulu oyunu. Bilirsiniz, bir dəfə də qeyd etmişsiniz proqramda. 9 oyuncusu, yığmanın oyuncusu təlim məşq toplanışından gəldi, yeni dönüblər. Onlar Avropa standartına uyğun. Çünki milli komandamız, istəyirsəm, 2 dənə yoldaş görüşürüzdür. Milli komanda oynamaq hər bir futbol üçün şərəfdir. Ancaq milli komandanın tələbləri var. O 9 oyuncu həmin tələblər çərçivəsində təlim məşq toplanışı keçdi. Əlbəttə, o biri futbolçular fərqli olaraq, onlar ola bilsin, biraz həddindən çox yükləndilər. Bu da normal bir şeydir. Ben bir şey deyərdim, hətta Qarabağ üçün bir böyük bir üstünlüyüdü. Ancaq bu üstünlüyü necə istifadə olundu, mən bu oyunlarda gördüm. Sadəcə bir şey deyə bilərəm ki, mən canlı izlədim kubok oyununda, Qarabağ demək olar ki, Lənkəranı əzdi. Yəni, belə hərfi termin mənasını əzdi, fiziki güc hesabını əzdi, ancaq o gücü, o necə deyək, fiziki hazırlığı nəticəyə çevirənmədi. Bunun nüansı nədədir? Təsəvvür edin ki, oyunda ilk start heyətində formada olmayan Aslan Kərimov oynayır. Formada olmayan Adami oynayır. Hətta belə qolu gördünüz kubok oyununda, Fərhad çox həddin artıq sadə bir vəziyyətdən qol buraxdı. Yəni, milli komanda qapısının belə qol buraxması mənim üçün çox təəccüblüydü. Bir də Elnur qırmızı kart alıb meydanıza tərk edəndən sonra 4 oyuncu Qarabağa zərbə vurdu. Nə mənada? Çünki Qarabağın yığmada olan oyuncular yüksək səviyyədə hazırlıqlı. Hətta bir faktor deyərəm ki, son dəqiqədə dirəkdən dönən top qol olsaydı nə olacaqdı? Heç kim bunu müzakirə eləməyəcəkdi. Sadəcə Qarabağ kubokun növbəti mərhələsini adlayacaqdı, nəticədə göz qabağında. Bu, bax, talih nöqtə nəzərdən olmadı. Ancaq Qarabağ, rusların bir söz var, pregarel. Yəni, o qədər istəkliydi, o qədər fizikadan güclüydü ki, Lənkəran kör təbi müdafiə olunur, topu hara vurduğu bəlli deyildi. Onunla belə Qarabağ yaratdığı 3-4 qol imkanını istifadə edə bilmədi. Bunun nəticəsində çox əsəbilik yarandı, oyuncular bəzən özləri idarə edə bilmədilər. Sadəcə olaraq taktiki cəhətdən Qarabağ bu gücü istifadə edə bilmədi. Nəticə də bəlli, bax, Bakıya uduzdu, Qəbələyə uduzub, Qarabağ kubok uduzdu. Sadəcə bir fakt, deməli, nisbətdə olan bir oyunu gətirməsəm, siz Interlə Chelsea-nin oyunu izlədiniz. Interlə Chelsea-nin oyunu Xəzər Lənkəranın Qarabağın oyuna bənzər oxşarlar var. 2-1 udan Inter Chelsea-ni öz meydasında uddu. Ancaq 2-1 Lənkəranudan Qarabağ rəqib meydansı uduzdu. Niyə? Taktiki cəhətdən oyunu düz qurmadılar. Təsəvvür edin ki, bugün Vaqif Cavadov yoxdur. Əfran İsmailov yoxdur. Komandanın o, necə deyim, həll edici anında yaranmış o kombinasiyalı oyunu qola çevirən hücumçu yoxdur. Bugün Adamiya təcrübəli futbolçu. Ancaq Adamiya bugün Vaqif Cavadov əvəz edə bilməz. İkinci bir tərəfdən, Inter puskuda durdu. Chelsea-ni yaxaladığı anda cəzalandırdı. Çünki 2-1 udan bir komanda taktikasını dəyişdi. Chelsea istər-istəməz udmalıydı, qol vurmalıydı. O momentdə onu yaxaladı. Ancaq təsəvvür edin ki, Lənkəran da qol vurmalıydı. Ancaq Lənkəran o riskə getirmədi, müdafiədə qurdu. Mən baxdım, 4-5-1 sistemini oynadı. Qarabağ əksinə, 4-4-2 sistemini, 2 hücumçu ilə oynayırdı. Rauf Əliyev bugün Vaqif Cavadovun yerində deyir ki, gənc futbolçudur, özünü itirə bilər. Mən oyunu izlədim, sadəcə Qarabağın bu qədər əzmikarlıq, fədəkarlığına heyfsiləndim. Çünki o komanda da oradan da qələbən haqq etmişdi, müəyyən səbəblərə görə udanmadı. Heyfsiləndiyim odur ki, cavandırlar uşaqlar, işləyiblər, yığma komandan bugün əsas bünövrəsinin təşkil olunardır. Onlara gələcək oyunlarda uğurlarızıram, arzu edirəm ki, onu psixolojiyyətdən sınmasınlar. Çünki oyundur, komanda udardı, uduzardı, ancaq bu əzmikarlı, fədəkarlıq qarşısında sınmasınlar. Onların hələ qarşıda çox oyunlar gözləyir. Uğurlar arzu edirəm. Verişimizin son dəqiqələrdə kimisə Qarabağla bağlı əlavəsi varsa, buyursun.
Onu deyə bilərəm ki, Qarabağ komandasında doğrudan da böyük bir ruh var. Baxmayaraq ki, son oyunlarda məğlub olurlar. Çünki komandada həm artıq müəyyən təcrübəyə malik olan Qurban Qurbanov başçılıq edir və onun da fikirlərini komanda yoldaşlarla birlikdə meydanda yerinə yetirən Rəşad Sadıxov kimi lider var, futbolçumuz var, bəli, lider var və Qarabağ növbət turda səhv etməmsə Interlə oynayır. Yəni qələbə qazanacağı təqdirdə birinci yerlə öz xal arasındakı fərqi 3-ə yendirəcək. Yəni heç bir şey itməyibdi. Baxmayaraq kubok əldən gedib, hələ ki mübarizə irəlidədir və fikrimcə Qurban Qurbanov yaxın bir zaman ərzində həmin o ruhu yenidən Qarabağın özünə qaytaracaq. Bax belə hörmətli tamaşaçılar, verişimizin sonuna yaxınlaşdıq, amma öncə istərdim növbəti turun anonsunu izləyək. Növbəti turun oyunlarına 27 martda, yəni şənbə günündə start veriləcək. Həmin günü 4-10 keçiriləcək. Xəzər Lənkəran Neftçi ilə üzə gələcək. Qarabağ Inter qəbul edəcək. Turan Simurqlan Muğan isə Standartla münasibətlərini aydınlıq gətirəcək. Martın 28-də bazar günü 2 oyuna şahidlik eləyəcək. Bakı Qəbələ ilə Olimpik Şivan isə Karvanla üzə gələcək. Və bir daha studiyamızın qonaqlarını sizə xatırlatmaq istəyirəm. Neftçinin İctimaiyyətlə Əlaqələr Departamenti rəhbəri Elmir Əşrəfoğlu, Mirbağır Əsəyev mütəxəssis, Azərbaycanın gənc mütəxəssislərindən və tanınmış futbolçularından biri və Gəray Qarayev Azərbaycanın tanınmış mütəxəssislərindən biri. Çox sağ olun. Təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Maraqlı fikir mübadiləri apardıq. Və hörmətli tamaşaçılar, bu həftəlik bu qədər. Elnar Xəşəfoğlu dedi ki, biz hələ irəlidə çox maraqlı mübarizə gözləyirik. Elə biz də buna ümid edirik. Ümid edirik ki, qarşıdakı həftələrdə amansız mübarizə, maraqlı oyunlar, nə bilim, çox maraqlı mücadilələr izləyəcək ki, bizim futbolumuza maraq artsın, maraq azalmasın, görək altılıq sistemi özünü necə doğrulacaq. Bir sözləri, ən xoş arzularla maraqlı oyunlar arzusu ilə gələn həftə qədər sağlaşırıq. Gələn həftəsi növbəti dəfə qarşınıza gələcək. Sağ olun, salamat qalın. Two is enough. Two.